Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Biz müstəqil ölkəyik, biz azad xalqıq, gözəl ölkə qurmuşuq. Bundan da gözəl olacaq. Azərbaycan çox konfessiyalı, çox millətli ölkədir. Azərbaycanda yaşayan bütün dinlərin, xalqların nümayəndələri bir ailə kimi yaşayır. Beynəlxalq yarışlarda görəndə ki, bizim bayrağımız qaldırılır, ürəyimiz fərəhlə dolur.